Hazırda Ermənistan üzərindən dəhliz açmaq məqsədi ilə hərbi əməliyyatların baş verəcəyi ehtimalını görmürəm. Bu fikir türkoloq Ruben Safrasyan Ermənistan xəbərləri News Armeniyanın biri ilə söhbətində səsləndirir. Belə bir addım atıla bilərsə, o Azərbaycan tərəfindən ola bilər. Bununla belə mən Bakının COP29-dan sonra belə bir addım atacağını düşünmürəm. Azərbaycan əlavə güzəştlər qoparmaq üçün Ermənistanı təzyiq etmək yolu ilə gedəcək. Amma bu sadəcə proqnozdur. Çünki Əliyev gözlənilməz siyasətçidir, deyə o qeyd edib. Onun fikrincə, Ermənistandan keçən dəhliz məsələsi İran-Rusiya münasibətlərinin inkişafı üçün ciddi maniyyə olmayacaq. Safrasyan fikrini belə izah edib ki, Rusiya və İran strateji müttəfiqi səviyyəsinə çata bilər, baxmayaraq ki, bu çətin prosesdir. Çünki onların imperiya dövründən, o cümlədən Cənubi Qafqazda problemlər var. Ermənistan ərazisindən keçən dəhliz məsələsində Rusiya və İranın yanaşmalarında fikir ayrılıqları var. Ancaq düşünürəm ki, bu onların müttəfiqi münasibətlərinə mani olacaq şəkildə deyil. Safrasyan xatırladıb ki, bu ölkələrin nəqliyyat layihəsi Azərbaycandan keçməklə Şimal-Cənub dəhliz layihəsi ilə birləşir və bu, Rusiya, Hindistan və Çinlə həyati əhəmiyyət kəsb edən kommunikasiyalar qurmağa imkan verir. Bunun fonunda Türkiyə İran-Rusiya münasibətlərinin pisləşməsini ümid edərək gözləmə mövqeyi tutdu. Bu, Türkiyə üçün mücərrəd maraq kimi görünür. Çünki bu dəhlizin dəmir yolu layihəsinin reallaşdırılması real maraq göstərəcək sürətlə irəlilənmiş, deyə türkoloq fikirlərini yekunlaşdırır.